Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Diana nəhayət ki, strateji təşəbbüsü öz əlinə aldı. Bu o deməkdir ki, bundan sonra müharibə qaydalarını ruslar deyil, ukraynalılar tətbiq edir. Yenevaz.com xəbər verir ki, bu sözləri Gürcüstanın sabiq prezidenti Mikhail Saakashvili sosial şəbəkə hesabında paylaşıb. O bildirib ki, Ukrayna ordusu əks hücumla əsaslı uğurlar əldə edib. Dünən onlar Donbasda böyük irəliləyiş əldə etdilər. Severski-Donetsk çayını keçərək sol sahildəki yaşayış məntəqələrini azad etdilər. Kersonda daha iki yaşayış məntəqəsi alındı. Ruslar heç nəyi dəyişmədən yeni ordu quruculuğu üçün elan edilən 40.000 döyüşçüdən cəmi 10.000 döyüşçünü toplaya bildilər. Yaxın 2 həftə ərzində 40.000 təlim keçmiş Ukraynalı döyüşçü Avropadan qayıdacaq və onlar qərb texnikalarından istifadə üzrə 3 aylıq kursu bitiriblər. Almanya dünən dünyanın ən qabaqcıl hava hücumundan müdafiə sistemini oktyabrda Ukraynaya təhvil verəcəyini açıqlayıb və iki oxşar sistem artıq ABŞ-dan cənub cəbhəsinə yollanıb.